Prodüser Tolik hər şey daxili verilişində mərhum xalq artisti İlhamə Quliyeva ilə bağlı sirri açıb. Yeni Çağız xəbər verir ki, Tolik illər əvvəl İlhamə Quliyevanın Nasbəri Dostəliyeva ilə barışmaq istədiyini dilə gətirib. Mən İlhamə xanım və onun mətbuat katibi Faiq restoranda oturmuşduq. İlhamə xanımın Nasbəri xanımla barışmağa meyilli olduğunu bilirdim. Buna görə də Nasbəri xanıma zəng etdim. Qorxa-qorxa dedim ki, İlhamə xanım sizinlə danışmaq istəyir. Telefonda 10 dəqiqə sükut oldu. Axırda dedi ki, yaxşı, sənsən də. İlhamə xanım onunla Naza deyə çox mehriban danışmağa başladı. Həmin ərəfə ya Orxanın toyundan qabaq idi, ya da Tükazban xanımın ölümünün il dönümünə yaxın idi. Dedi ki, səni orada görmək istəyirəm. Axşam Nasbəri xanım mənə zəng etdi ki, Tolik, bilirsən ki, belə şeylər bir anın içində həll olunmur. Ürək başqa şeydir. Belə şeylər tezliklə həll olunan iş deyil. Nasbəri xanım həmin vaxt mənə deyə bilərdi ki, get işinin dalınca.